Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına əsasən hər il dünyada 600 milyona yaxın insan qida mənşəli xəstəliklərdən əziyyət çəkir. Demək olar ki, hər 100 nəfərdən biri il ərzində qida mənşəli xəstəliyə yoluxur. Bəs nədir qida mənşəli xəstəlik və necə yaranır? Qida mənşəli xəstəliklər qida məhsullarının müxtəlif növ bakteriyalar, parazitlər, viruslar və digər kimyəvi maddələrlə yoluxması, çirklənməsi və həmin məhsulların insanların istehlaki istehlak etməsi nəticəsində yaranır, əmələ gəlir. Bu hadisələrdən də intoksikasiya formasında özünü göstərənlər, yəni bu qida mənşəli xəstəliklərin içərisində onlara da biz xüsusi bir qrup olaraq, alt qrup olaraq qida zəhərlənmələri deyirik. Ə gıda zəhərlənmələri yay aylarında xüsusilə artım göstərir. Bu bütün dünyada belədir. Bunun da əsas səbəbi yay aylarında temperaturun artmasıdır. Bildiyiniz kimi, e bakteriyaların yəni bizim qidalarımızı çirkləndirən və orada böyüyüb inkişaf eləyib, çoxalıb müxtəlif toksiki maddələr əmələ gətirən və bizi nəticədə qida zəhərlənməsinə məruz qoyan bakteriyaların İnkişaf üçün ən ə, optimal temperatur ə, 5 və 60 saycılı dərəcə arası sayılır və buna biz təhlükəli zona deyirik. Yay ayılarında da məlum məsələdir, bu temperatur rejimi daha bakteriyalar üçün əlverişli olduğu üçün onlar daha sürətlə inkişaf eləyib çoxala bilirlər. Aktanun şöbə müdürü Ramazan Nəbiyev həmçinin bildirdi ki, qida məhsulları hazırlanarkən istər ev şəraitində, ictimai iaşa obyektlərində, istərsə də sənayidə gigiyena qaydalarına əməl olunmaması zəhmələrinə səbəb olur. Bəs bundan qorunmağın yolları nələrdir? Təmiz su və xammaldan istifadə etmək, təmizliyə riayət etmək, qidanı emal edərkən düzgün temperaturda bişirmək, bişmiş və çiy məhsulların təmasını kəsmək, təhlükəsiz saxlanılma qaydalarına riayət etmək. Bu 5 qızıl qaydaya əməl etmək bizi qida zəhərlənmələrindən qoruyacaq.